Salam dostlar, bugün sizə Kaliforniyanın Palmdale şəhərindən video çəkirəm. Bu şəhər Los Angeles'dan ardısa bir 2 saatlik məsafədədir. Mən də bura dünən gəlmişəm və bugün də burada işim olduğuna görə burada qalmaq məcburiyyətində qaldım. Yəni bir də o qədər yolu gedib gəlmək istəmədim. Burada da otellər və hostellər bağlı olduğuna görə maşında yatdım. Maşında yatdım deyəndə yəni göstərim sizə necədir, necə yatmışam. İkinci göstərim, burada maşının arxasına belə rastaruşka var. Rastaruşka yox, matras deyirlər, hava matrası. Maşının özündə 110 volt tok olduğuna görə hava matrasını doldurub istifadə edə bilirəm. Bu da səhv eləmirəmsə 1.85-dir, yəni çədir normal twin matrasdır və çox rahat içində yatmaq olur. Maşının içi gecə biraz soyuq olsa da kondisioneri qoşanda düzəlir. Yəni bir yarım saat kondisioneri istəsə isinir. Nəsə, keçək əsas mövzumuza. Burada yatmamışam. Yəni burada gecə heç gəlib dayanmaq olmaz. Şəhərdə yatmışam, şəhər tərəfdə. Sadəcə burada mağaza var, oradan produkt almağa getmişdim. Yəni yeməyə, zaftırıq eləməyə bir şeylər almağa getmişdim. Bir restoranlar işləmir. Orada bağlı idi. Elə buranı gördüm keçəndə. Elə qəşəng kaktuslu yerdir dedim, bir dənə videoda çəkim. Nəsə, mövzumuz 1200 dolları almaq barəsindədir. Amerikada bilirsiniz ki, Trump açıqlamışdı ki, yəqin ki bilirsiniz, bilməyənlər də indi bilmiş oldu. Trump açıqlamışdı ki, hər bir Amerikada vergi ödəyən hər bir şəxsə 1200 dollar pul ayıracaq. Buna Amerika vətəndaşları, green card sahibləri, Amerikada işləmə hüququ olan hər bir şəxs daxildir. Yəni ki, Amerikada 2018-də və ya 2019-da vergi ödəyən hər şəxs bu pulu alacaq. Bu pulu almaq üçün də heç bir yerə başvurmamışdıq. Azərbaycandakı kimi sayt falan yox idi bu başvurmaq üçün. Sadəcə dedilər ki, hər bir vətəndaş bu pulu alacaq. Biz də gözlədik. Bugün səhər-səhər elə xəbər saytının birindən bildirim gəlmişdi. Elə girdim bank hesabıma, gördüm ki, pul oturub. Yəni, heç bir yerə başvurmamışam, heç bir web sayta başvurmamışam. Yəni ki, mənim bu pula ehtiyacım var. Ya da ki, ehtiyacım yoxdur deyə. Sadəcə Amerika dövləti bu pul vergi ödəyən hər bir vətəndaşına, hər bir burada yaşayan hər bir şəxsə ödədi. Və hər bir şəxsə ödəyib, yəni bəziləri alıb, bəziləri ala bilməyib. Ala bilməyənlər də çox güman ki, çeklə alacaqlar. Bəziləri bank hesabını bağlayıb, bank hesabını dəyişib, bankını dəyişib və ya digər problemlər kimi, yəni IRS-də, yəni vergi orqanında olmayan bank məlumatları varsa, çeklə sizin adresinizə göndəriləcək həmin pul. Amma yenə də alacaqlar, amma ki, heç, yəni, bu pul ailə başına verilmir, adam başına verilir. Yəni, bir ailədə 5 nəfər də varsa, hamı o pul alacaq. Uşaqlar 500 dollar, böyüklər 1200 dollar pul alacaq. Sadəcə, yəni, əvvəldən də açıqlanmışdı ki, bu pul hər bir şəxsə veriləcək. Yəni, məncə çox gözəl bir şeydir. Yəni, səhər-səhər durursan, görsən ki, bank hesabında heç nədən pul var. Düzdür, yəni, böyük bir əhəmiyyəti yoxdur o pulun. Yəni, Amerikada baxır hansı şəhərdə yaşayırsan, amma yenə də özünə görə puldur. Təbii ki, sağ olsun, mən bunu Amerika dövlətinə, federala sağ ol deyə bilərəm. İçi Trump qarışıq. Belə, kiçik bir video idi, qısa bir video idi. Sizə bunu sadəcə xəbər vermək istəyirdim. Yəqin ki, bütün dövlətlər eləmir bunu, amma Amerikada ilk dəfə idi ki, yəni qarşılıqsız pul alıram. Bunun sevincini sizdən də bölüşmək istəyirdim. Çox sağ olun, özünüzə yaxşı baxın. Əgər videonu bəyəndinizsə bəyənməyi və bu kimi yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bu arada bu şəhərdə nəyə gəlmişəm deyə bir başqa gün video çəkəcəm. O da başqa videonun mövzusudur. İzləməyi unutmayın. Çox sağ olun, özünüzə yaxşı baxın.